Baş sponsor Rio kokteylleri. Sponsorlar Oba Marketler Şebekesi. Milli Dad Xəmir Məhsulları. Biş Düşü təqdim edir. Əziz və dəyərli Biş Düş izləyiciləri, verilişimizin aşbazları Aşbaz Abbas və Aşbaz Firuz buyursunlar. Sizi əziz və dəyərli Biş Düş izləyiciləri və bizim kimi Biş Düşü sevənlər, bəli, yeməyi sevənlər, ağzının dadını bilənlər hər birinizi xoş gördük. Bugün yenə də çox maraqlı bir yemək bişirəcəyik, amma ondan əvvəl sizə deyim ki, Biş Düş Rio kokteyllərinin baş sponsorluğu ilə başladı. Bəli, usta. Bugün nə bişirəcəyik? O məlumatı sən ver. Bugün usta, çox fərqli bir yemək bişirəcəyik. Fərqli yemək. Fərqli yemək. Usta, bugün istəyirəm ki, kərpiç çörəyinin içində ət sote eləyim. Belə Holland pendirli zatdır, maraqlı. Nə edirsən? Holland pendirli ət sote, kərpiç çörəyinin içində. Ət sote? Bəli, bəli. Onun sote neçədir? Bir dəqiqə deyəndə torpaq satmırı bu, deyir ki... Sote. Çörəyinin içində ət sote. Ət sote. Bir də ki, biz neçə sote bu? Burada namaz biz deyilirik ona. Hər gün elədiyim şey. Bu çörəyin içində deməli biz ətlə maraqlı bir yemək bişirəcəyik. Bəli, bəli, bəli. Aha. Aha. Resepi təxmini bilirəm, təxmini bilirəm. Aha. İndi belə deyək. Bəli. Sən bizə lazım olanları de, ondan sonra başlayaq işimizə. Yaxşı. Usta, bunun üçün elə adından da məlum olduğu kimi kərpiç çörəyimiz var. Kərpiç çörəyi var. Bəli. Ondan sonra ət, dana əti istifadə edirik. Yumşaq dana əti olsa əli olar. Ət, deməli dana əti. Ət aradır. Almışdım. Ət almışsan, var. Var, ətimiz var. Bəli. Sonra? Ətimiz var. Usta, ətlə birlikdə qızarması üçün yanında qırmızı bibər, yaşıl bibər, pomidor, soğan. Var. Onlardan istifadə edirik. Bir də bunu sos, yəni sosla dadlandırmaq üçün özəl bir sos var. Bu sosda istifadə olunan ərzaqlar, un, paprika tozu, duz və süddür. Ona başa düşdüm. Mənə bax, onları başa düşdüm. O paprika tozu ora niyə lazımdır? Paprika. Paprika. Paprika? Paprika, bəli. Paprika, paprika tozu. Qırmızı bibərin tozudur. Bilmədim ama təşəkkürsəydi olar ondan. Bir də usta son olaraq Holland pendiri istifadə edəcək. Aha, Holland pendiri. Sizdə Holland pendiri var usta? Yox, yox. Bizdə Holland pendiri yoxdur. Ümumiyyətlə biz... Çox belə gediş-gəlişimiz də yoxdur o tərəflərə. Holland deyək. Bizdə İsmaili pendiri var. İsmaili pendiri ilə biz həll eləyəcəyik. Başlayaq onda. Başlayaq. Amma başlamamışdan əvvəl onu deyim ki, aldığımız bütün ərzaqlar... Mən deyəcəm, mən deyəcəm. Neçə verilişdir, buradayam, öyrəşmişəm. Ay, sağ ol. Bilirəm nə demək lazımdır. Hər məhləyə onu girəndə görərsən. Bəli, günü gündən yenilənir. Bəli. Sərfəli qiyməti olan Oba Market. Amador, kələm. Hələ, yerə. Yalan çaşbaz, necə sən? Sən ilə var necəyə? Adımcan. Firuz, yenə əlində kağız fişirə hərə getsən? Məsmi məyə göndərib bazara tərəvəz almağa. Əsəbiyyəm, hər dəfə də 3-də avtobus dəyişirəm. Sən düzəlmədin də. Bazara niyə getsin? Bütün mövsüm meyvə tərəvəzləri hamısı Oba Marketdə. Həm sərfəli, həm də məhlədə ağzın içində. Gəl, dancan. Gedək. Məsmər,
Ay kız, heç pazara gelməyə ehtiyac olmadı. Evimizin yanında Oba Market var. Həm sərfəli, həm də keyfiyyətli. Gəlirəm, gəlirəm, gəlirəm. İndi nə edirik? İndi təbii ki də əllərimizi yumaq gedirik. Əllərimizi, mən əllərimi artıq yumuşam. Bəsən? Açığı, mən səninlə yalan deyim. Mən bəlkə də bir aydır əlimi üzümü yumuram. Hamamdan götürdün Aristonu, dedin şəhər gətirirəm. Yatın quraşdırdım bura. Mən bir ayda arvaq çox hamı dənizdə çimirəm. Noyabrda mən necə çiməcəm orada? Demədin ki, mən kombi qoydururam. Mən daha Ariston daha mənə lazımdır. Onu elə bunu elədik. Qızdırmır da, qızdırmır. Bu yaxdə də baba idi bu. Yeri də yeri, yeri əlvi. Yeri əlvi orada yiyor, mən də buranı qalıyam. Həh, indi isə keçək ocağımızı qalıyaq. Ocağımızı qalıyaq. Ocağımızı necə qalıyırıq? Deməli, bizə lazım taxta. Ocaq qızana qədər də ətimizi doğrayarıq. Ocağımızı qaladıq, indi isə ətimizi doğrayaq. Abbas! Gətir. Mən biraz tapdım deyib bu. Həllik bununla bir təhlil eləyək. Qoyuları bura. Ay, sağ ol. Ay, sağ ol. İndi get təzdən əllər bir yox. Buna da su bıraxır bu. Səhv, yudum. Mənə bax, Abbas. Bu qazasarınla yanar səncə. Nə qazasarı yox ki? Qazasarı. Bu xüsusi bunu yandırmasındır. Bu ne inir orada bilmirsen, haberin yok değil. Doğruyuz. Abbas, məncə biz bu dəfə bugün tutuzduracaq. Mən buna əminəm. Mən buna əminəm. Darıxma. Bir də təcrübəmə inanıram. Ha, olmayan təcrübə. Yaxşı da, hə? Yaxşı, belə deyirsən, sonra o da başlayır mənlə belə danışmağa. Əziz Bişdüş izləyiciləri, sizə çox belə, necə deyim, vacib bir məlumatı deyim, qeyri-adi bir məlumatı. Bəlkə də siz onu bilmirdiniz. Mən sizin nəzərdə satıracam. Bu şəxsən mənim özümə maraqlıdır. Sənin özünə də maraqlıdır. Bəli, ət doğrayanda çalışın, yanınızdakı bıçaq iti olsun. Küt olursa kəsməyəcək. Hə, yox, mən bunu bilmirdim. Bilmirdin, hə? Yox, yox. İnandırım, sən bunu heç kim bilmir. Heç kim bilmir. Baxın, biz nə isimdir? Biz bunu öyrətmək üçün buradayıq da. Ətimizi götürək. Halal olsun. Halal olsun. Bizim ətimiz. Sən əti hazırla. Mən indi, baxın, bu daş parçası ilə bunu bir sənə eləyəcəm. Lezva. Elə, sən elə. Sən elə, mən də ətlərimizi xırda-xırda düzüm buram. Yavaş, məqayət ol, məqayət ol. Sən dedim, məqayət ol da. Biz, onu kəstin. Gəlirəm. Nə oldu usta? Sən elə bilirsən, bu aşbazdır. Bunun aşbazıdan qəti başı çıxmıyor. Adam gələ profesionalcasını eləyər. Bunu eləyirəm mən. Dayanmışam, səsini çıxarır. Görün, bıçağı necə itləmək lazımdır. Hazır. Usta, bıçaq alın. Biraz elə bir çox oldu. Getdi o. Yiyildi. Yiyildi. Nəsə, tutuzdurlanmadım bunu. Nəsə, bir şey fikirləşərik də indi, yaxşı. Bıçaq verim sizə. Hə, zəhmət olmasa. Zəhmət olmasa, çox sağ. Bir məsləhətim də olacaq ki, çalışın, laf çox it eləməyin də bıçağın. Çünki balaca xətalar baş verə bilər. Bəli, düzdür. Firuz Aşbaz, siz mənə yardımcı olun, çünki mən hal-hazırda barmağımı yaralamışam. Görürəm, görürəm. Onu öyrə? Görürəm. İncə-incə, haşib, incə-incə, çox incə-incə. Ətmən incə davranın. Bəli. İncə, baba, yüngül, yüngül, baba, belə. Belə də xırdaxırda. Bəli, sığallayaraq, əti ovuşduraraq, masaj eləyərək onunla davranın. Bəli. Görmüşsən, olmursun, hə?
Aşpaz sürüz. Ben. Çobu dolmayın. Yok yok yok. Çobu dolmayın. Biz dede babadan eti böyle doğruyoruz. Ay sağ ol, ince. İnce ince. İnce ince. İnce ince. İnce. Ay sağ ol. İndi bak gör, Firuz aşpaz ne oyun çıkartacak? Buyurun performansınızı göster. Buyurun. Ben size bir tane geçen performans göstereceğim. Buyurun. Ben için buradan yol atsın, zahmet olmasa. Bu ne ya? Bir balacı yol atsın. Sponsorlarımızın. Görün. Mahsurluduk. Bıçakla ne zaman bu soğanı tuturam? Buyurun. Aşpaza bas. Bakırsınız. Buyurun. Demek bir, iki, üç. Firuz, ay Firuz, Firuz burada soğan var. Firuz. Usta, Firuz usta ne yenir orada? Sen ona fikir verme. Firuz usta, hele bil ki bu aktarı biraz idman edir. İdman hareket, isimli hareketler. Abbas, soğanı tutamadım. Düz elete kimi düştüm dalınca. Gördüm belim ağrı, ben kaçtım. Soğan getti yüzü seriyata. Yakşı da. Ne oldu be, tutamadım da. Yakşı da. Azamat bizi izleyir bu dakika. Bununla oyun çıkarsa. Sen bu yaşta performans gösteren baktın da. Sen kızıştırdın da. ne iş öyle? Burada öyle hırda hırda doğruyor. Bana bak. Hı. Sen en yakışı bir seneyin ha. Neyin? Bir de bunu üfür alıştır. Üfür mü alıştırayım? Zaten bu... Sobanı. Sobanı alıştır. Ne gözle? Bir tane üfür onu. Yandı. Yandırdım. Yandırdım. Ne oldu be? Sorry. What is the condemnation I want is with hers. Bu biri sen İngilizsinde. Do you speak English? Yes, yes, English little. Little. 50-50. Firuz hareketi, Firuz bilir de İngilizcesini. Açım benim de Firuz'am da. Ne oldu? Ne oldu be? Sen sen bile ha? Benim de ne oldu? Sen niye böyle özrü değiştin birden bire? Nasıl olur? İki de gözümü o yana çeviren kimi niye böyle değiştirdin sen? Değiştim yani ne oldu bana? Ne baş vereyim? Bakayım. Ben ne şeyle çık oldum? Ced üzüvü yu. Ced üzüvü bir daha su. Ne olur böyle ha? Yok, hiç ne? Kanı kararlı biraz. Bir hadise orada baş verdi ya anlaşılmamazlık oldu. Gelirim. Üzüvü... Mangal mı? Üzüvü gel. Ya biraz zen geldi, gangaratılık oldu onu öyle. Sen narot ama pişir. Pişir yemeğini pişir. Abbas. Ha. Su gelmiş. De kurtar da Firuz da bu gezen bir yarısı buna diye yüz gözü karaldım gelmiş senin üstüne. Oo, beni sesimden tanımadı. Ne diyor beni tanımadı? Biz kohumuk. En azından benim zorablarımdan, benim gelişimden beni tanımalıdı. Ben direkt seni tanımadım. Ne bileyim ben asıkı ilk ağlama gelen oldu ki hansısa harici keşfiyat nümayəndəsi gelip bu Firuz'u uğrayıp yerine de öz nümayəndəsini koyup ki benim evimde ses yazmazlar böyle bir şeyler yaparsınlar. Yani ilk ağlama gelen oldu? İlk ağla öyle şey gelir. Kime lazım ama hemen? Ben haftalardan evde olmayayım, hiç kimin yanına düşünmürem. Ama zibil zat atan da bulan hamısını yanına düşünürem. Ki gelsin zibiller atsın. Su gelmiyor, ellerde yüzde, üstü gelmedi, yüzde. Su gelmiyor, vahşi kanım kaldı. Ehvalım düştü. Kulağız bana, ehvalın zadın düşmesin. Hı. Biz bu dakika verdiği şabarlığı, biz cemaat izleyin. Biz birazdan maraqlı bir yemek təqdim edeceğiz. Yani ben de cemaatin yanında kalmışam üzü qara da. Kalmışam üzü qara. Narat ama. Gül kimi sponsorumuz var, baş sponsorumuz. Rio kokteylleri. Dünyada ne kadar meşhur kokteyl tanıyorsan. Oo. Hamısı, bak Rio şişesindedir. Long Island. Ver onu için. Ver bunu için. Bir tane bundan iç. Aha. Ehvalı düzel. Ha. Şen pozitif. Ha. Ver içimiz aparak da. Long Island. Ay sağ ol, buna bak hala. Espresso. Martini. Bir de ne dinle Long Island? Long
Ay ol ya. Ay sağ ol. Bu sifatla bu söz sana tam yaraşır. Çok yaraşır ben. Yemeğimizi pişiririk, yemeğimizi pişiririk. Pişirin. Etimizi doğruyoruz. Her kesen öz işiyle meşgul olsun. Neyse. Ciddi şekilde. Neyse. Gel bu oynamakla bak. Gelip başın başlara koşuyor. İndi etimizi tavaya alavı edirik. O artık kavurmaya başladıktan sonra ise soğanı yavaş yavaş biberimizi hırda hırda doğrayıp tavaya alav eləyəcək. İndi isə artıq ətimiz tavada qovrulur. Biz isə keçid edək biberləri doğramağa. Usta, indi isə kərpiç çörəyimizin içini səliqəli kəsib çıxarmalıyıq. Aha, kərpiç çörəyin içini səliqəli çıxardırıq. Aha. Sonra kərpiclə nə edirik? Səliqəli kəsib çıxarmalıyıq ki, ətimiz qavrulandan sonra ətimizi bunun içinə əlavə edək. Aha, deməli ət bişəndən sonra kərpicin içinə əlavə edirik. Bəli, bəli, bəli. Aha, qəşəng. Kərpicin içində daha dadlı olacaq. Bəli, bəli. İndi başla bunu kəsək. Kəsməyə. Kəsirik, kərpiç çörəyi kəsirik. Bəh, bəh, görsünüz, çox maraqlı bir yemək olacaq. Kərpicdə nədir olur bunun adı? Ət sote. Kərpicdə ət sote. Kərpicdə ət sote, bəli. Əla, aha. Son, mən bildim, mən bildim. Bildim. Mən hazırlayıram. Aha. Aha, demək içini çıxardırıq, yavaş-yavaş. Bəli, usta, indi isə yavaş-yavaş çörəyin içini çıxarırıq. Deməli, ət bişəndən sonra yığacaqsan kərpicin içində yığırıq. Ondan sonra isə, usta, Holland pendirimizi tiorkadan keçirdik. Aha, Holland pendirini tiorkadan keçirdəcək. Aha, sosumuzu eləyib, ən sonda da bunun üzərinə əlavə edirik. Aha, ən sonda da kərpicin üstünə... Bəli, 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 əlavə edirik. Əlavə edəcəyik, əla, çox dadlı yemək olacaq. Sən bizim pendiri tiorkadan keçirdə bilirsən, gör. Tiorkə almışam bayaqları. Aldın? Öyle, cibimdə. Nə olub? Elə onda, elə. Elə. Pendirimizi keçirir torkadan. Torkasına bax. Pendirimiz torkadan böyüdü. Bana bax. Nə olub, bey? Bunun biraz böyüyün alaydın da. Pulum çatmadı, ha? Uşaq-uşaq bizə baxıb gülür. Xəbərin var səni? Çatmadı pulum. Yerə soğum sənin aşbaz boyunu. Buna bax, buna bax. Doğrudan pendir torkadan böyüdü. Elə. Sağına zaten elə.
Çörəyi niyə yemirsən? Mən bugündən pəhrizliyəm, un məmulatlarından yox demişəm. İndi sənə bir məhsuldan deyim. Əsil pəhriz saxlayanlar üçündür. Milli dad. Milli dad? Yup yumuşaq dönərçi pəhriz lavaşı. Bambıq deyə saz lavaşı var. Kürə lavaşı. Bütün lavaşlardan var. Bir dənə bunun dadına bak. Ver baxın. Yeməklə yedə deyirəm, belə boş-boşdan yemədə. Belə xoşuma gəldi. Bəli usta, artıq ətimizin suyu çəkilib. Aha. Tavaya yağ əlavə etmək lazımdır. Aha, yağ dediysə, qoy mən deyim. Bəli. Yağımızdakı İtaliya məhsulu olan Miyadın 100% qarğıdalı yağı. Təbii qarğıdalı yağı. Bax, bu yağla bir sən necə bişir yemək? Özüm. Kifayət yağ əlavə edəcəm də, hə? Mən də yağ əlavə edim də. Yağ əlavə elə. Aha. Soz. Bildiğimdə soz necə? Bildiğim yadımda qaldı. Aha. Qoy mən Firuz ustaya da bir dənə nəzarət edeyim. Yaxşı, yaxşı. Mənə bak. Məndə hər şey hazırdır. Bir dənə o əsas məsələni həll edeyim. Gətirim, yığım, qoyuram peçə. Bəli. Yaxşı. Dediyimiz kimi, hər pisin içərisində möhtəşəm bir yemək hazırlayırıq. Bəli. Əla. Bəli, artıq ədviyyatları əlavə eləyə bilərik usta. İlk olaraq təbii ki, duz. Aha. Sonra istiyorsunuz. Bəli, yaxşıca qarışdırıb, soğanı üstünə əlavə eləyədik. Qəşən, görsən Firuz usta. Firuz usta, oradan sən nəzə oyun çıxardır. Artıq soğanlarımızı əlavə eləyə bilərik usta. Eləyək. Firuz. Məndən narahat olmaq iş gedir. Proses gedir. Qoy cavanları nəzarətdə saxlayaraq ki, görək nə bişirəcək. Bəh, bəh, bəh. Biraz soğan özünü buraxandan sonra artıq biberləri də əlavə eləyə bilərik. Bir dənə sual verimi. Bəli, usta. Bəs biz tamaşa düyüsündən bişirməyəcəyik bugün. Bu günləri usta biraz fərqli yemək bişirəcəyimizə görə, yəni çörəyin içində bişirəcəyimizə görə düyü eləmədik. Mən bilsən necə, mən yəni düyünü düyünlə yiyən adamam. Yəni düyünü çörəklə yiyən adamam. Bax, bu tamaşa düyüsünün iyi var. Adamı 100 metrədən bəst edir. Onda mən bunu bu gün aparacam evdə yeyəcəm. Onlar da evə aparacam onda. Verərim evdə arvad bişirər. Hazırdır? Bəli usta. Artıq gördüyünüz kimi soğanlarımız da özün tam buraxıb. Firuz usta, hər şey normaldır səndə də? Məndə hər şey hazırdır. Firuz usta da orada oyun çıxardır. Usta, sən nə eləyə bildin? Nəyi nə eləyə bildim? Hazırlıq yedir, kərpizin içini doldura bilirsən. Əşi, məndə bişiriyə bir şey qalmayıb. Bişir? Sən niyə belə tələssün? Hala Zahir usta hala bu kərpizin içini doldurmuyub hala. Çörək qoyulub ortalıqda. Zahir usta anca danışır. Mən bayaqdan işləyirəm. Mən işim peşə çağırıyam. Bişirir, bir şey qalmayıb. Ama bu kərpizin içini hala doldurmuyor. Bizim Firuz usta biraz çox tələsir. Neyse. Məndə demək olar ki hazırdır. Pişən kimi təhvil verəcəm sənə. Sən qoydun pişməyə? Pişirə bir şey qalmıyor bir şey. Sən nə yaman imişsən. Mən profesional aşbazam. Yoxsa mən uşaq da öyləm ha. Firuz usta illərin sənətkarıdır. Onda görə bu gənc nəyini de. Nəyini? İşi uyur. Usta, biberlər orada yavaş-yavaş pişir. İndi ətin pişməsini gözləyirik. Bu sırada da istəyirəm ki, mən sozumuzu hazırlayaq. Aha, hazırlayaq. Nədəndir sozumuz, nədən hazırlayırıq? Bunun üçün bizə lazım olan ərzaqlar Holland pendiridir. Holland pendiri. 2-3 qaşıq un. Paprika, bəli, un. Paprika yenə qatırıq. Paprika tozu. Bir yarım istəkanda süt. Yarım istəkanda süt? Bəli. Pendirə, Holland pendirinə? Bəli. Aha. Nə? Baxaq. Yəqin Firuz usta da elə bunun eynisini
Mən deyərdim ki, bəlkə də ən dadlısını orada hazırlayır. Ondan da yaxşısını eləmişəm. Ondan da yaxşısını. Bəli. Amma yaxşı deməyək, çünki bu gənclərin də gələcəyi var. Onlar bizdən də yaxşı olacaqlar. Mən inanıram. Hə, usta, artıq bu da hazırdır. İndi bunu əlavə eləyək. Bizim yeməyimiz artıq hazırdır. Bax, sən dadla bir dənə. Usta, icazə olar sizin aristondan istifadə eləyim. Bizim aristondan elə deyir, elə bizə çinməyə gəlmir. Bu aristonla da ancaq biz kağa bükürük də. Gəl. Nə uşaq, dəymə xatır, nə? Mərhəbə. Dəymə uşaq. Elə-elə bizim yeməkdə oyun içindədir. Gətir. Aha. Gətir. Ay, sağ, yavaş yavaş. Dəymə var, önü də bükmüşəm. Gördün, səndən də qabaq. Ha, bizimki də oradadır. Görəcəyik, kimin yeməyi daha dadlı olacaq. Əsələm. Bəli. Gəl. Baba, yaxşı şirin biberdi, ha. İndi mən soruşmaq istəyirəm, sən indi növbəti nə hazırlayacaqsan? Usta, yanında yeməyin qəşəy bir dənə səhərin ayran. Də, ayran, ayran da bildim. Ayran gelib alıb içərik də. Yo, yo, narahat olmayın. Bu ayranlardan deyil. Bu çox tamam fərqli bir şey olacaq. Ha, fərqli ayran. Bəli, bəli. Ayran fərqli nə də olur ki? Qatıqdır. Qatıqdır. Noxuddur. Nə noxudu? Ayranda noxud olur. O şeydə olur. Noxudasında olur. Doğada olur. Doğada olur. Ayranda elə... Qatıq olur da ancaq. Ancaq da. Görərsiniz onda usta. Ha, görərik. Elə görəcək. Görən eləyəcək. Görən eləyəcək. Şans verək bir dənə qarabə. Deyəm ki, o zahir o ayranın düzəldənə kimi bir dənə maraqlı başıma gələn əhvalat danışam. Sən zanın. Ölmüşəm gülməkən. Sən zanın, elə normal əhvalat danış ki, yəni bunu efirə verə bilək də, ayıbdır. Hər dəfə ağzıma gələn danışırsan, biabır olurum. Yox, gülməli əhvalatdır. Gülməli əhvalatdır. Firuz aşbazda bir sənə nə gülməli əhvalatlar var? Zahir. O vaxtları mən elə bil ki, toylara aşbaz gedən vaxtlarım idi. Nəsə birdən məni yasa çağırdılar. Yasa çağırdılar ki, gəl yemək bişir. Başladı da. Getdim yasa, kişinin var haradasa 80 yaşı. Aha. Çox hörmətli kişidir.
çok hörmətli kişi olub. Təsəvvürlə o kişi məclisə girəndə hamı qalxıb ayağa. Aha. Elə bir hörmətli kişi olub. Elə. Hə, nəsə kişini aparırlar indi. Bizdən arvadı qayda sanki ay Noruz, sən getdin bəs pərdələri kim asacaq? Pərdələri asacaq mən. Kim asacaq? Qız qayda deyən ki, ay papa sən getdin, qonşunun Wi-Fi-nin kodunu kim oğurlayacaq? Sinif yoldaşı dinlen ki, ay Noruz sen gittin, bizi polise kim şikayet edecek? Sonra balaca kızı durasan ayağa ki, hara gedirsen ay benim piyanistke dedem. Təsəvvürlə, 80 yaşında kişi, o şekilli ki var idi divardan asmışlar, kişi şekilden kasıp çıkmaz sizler adam. Təsəvvürlə, 80 illik ömrü 8 nəfər pis günə qoydu. Mən də təsəvvürlə atırmışam belə. Baxıram ki, bu kişi, bu boyda kişi. Bu boyda bir manaqlı yaşam. Merhaba. Ne oldu? Yeri alıyoruz. Bir defa sen maraklı bir şey danışmadın lan ki. Ha bu biş düş bir işidir. Burada yemek pişirir. Burada ahbalımız ağlı olur. Ha bir ahbal alsam bir şey danış da. Bu yasa gitmiştim. Yasa kişinin böyle dediler. Kişi şekilden çıkıp kaçtı. Sen sen yeri üzüyü. Yer əl üzüyü yesən sən. Yox, indi o belə maraqlı bir əhvalat olmuşdu. Mən də onu danışdım. Dedin deməli, maraqlı ayran hazırlayırsan, hə? Bəli, usta. Esad. Hazıra da. Bu nə gözləyirsən? Necədir? Ha, özüvə gəldin? Ha. Nə bilim, oyun çıxardır nəsə orada, heç özüm də bilmirəm. Düzəlir, əmələ gəlir. Buna bak. Ne var bu? Bu ayranın içine alma doğuluyor. Alma doğuluyor. Kampot düzeldir de kampot. Ha bu kampot düzeldir sen. Bu ayranın özelliği ondadır ki, ayran hazırlananda içine alma ve acı biber katılır. En büyük özelliği ise ayranın azı olmalıdır. Azılı ayran. Azılı ayran. Adam azının üstünden ayran içir ki özüne gelsin. Bu azılı ayran ne olur? Adam ağırır ahırda. Və sonda reyhan və nanə ilə qarışdırırıq. Buna bax. Töv reyhanla nanə saldı ora. Vay, vay, vay. Zay elədi. Heyf. Sən... Kaşa pişirirsen orada. Ama biraz dikkatimi çekti. İçmək olar onunla. Yani dadına bakardım. Ne bileyim. Kampot oxşuyur ama dadına bakardım. Gel. Armasından da koy. Birinci ver mənə. Ya, içirəm də, içirəm. Sizsində. Biberli yerindən qoyuram. Bəh. Mən açığı boynuma alıram ki, birinci dəfədir belə ayran içirəm. Almalı. Əsr yayınmalıdır. Oy.
Hoş geldin usta. Çok yaşayın. Dəqiq. Çok yaşayın. Hemen hoşuma geldin. Allah, süper. Acılı, almalı, biberli, ayranı. Çok yaşayın. Helal olsun. Helal olsun. Helal hadi. Deyirəm böyle şey, yemeğlerine tadına bak ha. Yemeğlerine. Ayranda sen tutulabilirsin. Ama yemeğde, ben söz veririm ki, Allah. Ben sana kadar geldim. Allah Allah, Firuz usta, sen neyse illerin ustası sen. Olmaz. Sen daha tutulmadın, daha ne oldu ki? Gel. Koy birinci ay, usta öz yemeğini götürsün. Gelsin, gel. Sen neyle, sen ben neyle şeyim. Ay çok istedi. İstedi. Firuz ustanın... Olmadı ki, olmadı ki. Ah. Ay can, ay can. Koy öyle. Gel yemeği götür. Gel oğul bala, gel ona. Neyse senin yemeğin çok ağır oldu ya öyle bir. Öyle bir ki, bir balaca ondan yığacağım deyim. Aha. Ama tatlıdır. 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 Hemen bilirim ki sen neçe illerin olmadı. Aşbazısan. Bəli. Sen bu sənət uğrunda can koymuşsan. Bəli. Bəli. Ha, ne deyirsən? Açaq yemekleri. Buyur usta, yol böyündü buyur. Peki yol böyündü. Yol böyündü. Açaq. Açaq, aç, aç. Özün aç. Aşbaz abaz. Açsın aşbaz. Görsün ki ben ne oynadım. Firuz. Qəşəy. Kərpizin içində. Kərpiz çörəyində. Neydi bu yemeğin adı dedin? Ət sote. Ət sote. Ət sote. Kərpiz çörəyində ət sote. Bəli. Aha. Ne kadar bunu bütün sen? Ha, biraz onu düştüm ki birden yanar, birden nəsə olar. Ona göre. Dedim birden yana bilər. Aç da, aç da, aç, rahat aç. Rahat, rahat, rahat. Buyur. Sən zahar necədir? Necədir sən zahar? Usta bu nədir böyle? Bu əti gördün mü? Əti əladır. Nədir? Bu çörəyi dörək, elə bir bu doğrudan kərpiç yandı. Kərpiç yandı. Hə də kərpiç yandı, demədik ki. Demədik ki, kərpiç içində ət, yanında çörək. Kərpiç. Sən? Ay Firuz. Ne olur be? Ah sen ne yiyirsen, sen ne içirsen, sen maşın yağıyla işleyirsen. Ay ki, kərpiç çörəyi deyirdik, biz bayağıdan kərpiç çörəyə dedim. Yani kərpiç çörəyin içində qoy əti. Hadi yaxşı sən zanda. Kərpiçin içində demədim, kərpiçin içində ət pişirən la. Demə düz ki orada, sen mənə burada göz eliyordun ha. Ki kulaq az, kulaq az. O ne dedi? Hadi kərpiçin içində əti yığırıq, üstünə de çörək koyuruq. Ay ki, kərpiç çörəyin içində dedim. Mən ne bileyim, getirdim kərpiz tapdım getirdim de. Kərpiz kərpiz, sensin fərqi nedir? Cavan adamsan, gid ha. Neyse, aç buraların biraz yığzam edirik. Ne oldu, gene alınmadı mən pişirdiyim. Neyse, axırıncı zafa. Peki, sən canlı bəşsin. Neçinci yeməkdir sən axırda verin? Şöyrməyim, axırıncı zafa olsun. Gəlin biz gənc aşbazın yeməyinə baxaq, görək gənc aşbaz nə pişirib. Buyur. Görünüşü o kadar da o değil, elə bilirəm ki. Ama ben çörək yemirəm. Pəhrizləyim, özüm bilirsən də Firuzda. Ben milli dadın lavaşı ilə yiyəcəm. Ben de onun pəhriz lavaşından yiyərəm. Biraz versin mənə zəhmət olmasa. Buyur, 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 buyur. Baba, baba, baba. Bir dənə bu lavaşın dadına bak. Ben sevirəm milli dadın lavaşını. Yine bu lavaşdan yey bunu. Görək. Ətindən ver, ətindən ver. Buyur. Bəh, bəh, bəh. Nə var? Gör, mənim üçün deyim, mən olmuş ki. Biraz daş kimi idi də. Nə? Mən. Mən lavaşda yiyəcəm onu. Mən sənə deyim açıq, mən bunu bəyəndim. Amma mən pişirdiyim də pişdi öldü. Düzdür, biraz o, elə bir ki, xəmri məndə möhkəm idi, kərpiç kimi idi. Amma yaxşı idi. Amma zahir bana da daha yaxşıdır. Sənlə işimi qurtardım. Sən sən bəsi. Xoşdur sən məndə. Nə yetəkisən? Nə yetəkisən? Demədun kərpicin içində pişirmədə o. Kərpicin içində yetəkisən lan. Zahir bana bu. Ağzını bağlayaq. Bu ilə mənim balaca oğlumun ad günüdür. Bunu aparacağım, onun ad günündə yiyəcək. Gəl, gəl, gələr. Hə, bu həftəlik də bu qədər.
Gələn həftə də biş-düşü izləyin ki, ağzınız dada gəlsin. Adam kimi desinlər ki, kərpicə oxşar çörək. Qulağım eşidə-eşidə deyir ki, kərpic çörək. Mən də getdim ki, hasardan kərpic söktüm, hasar da uçdu. Bu adam məni hər yerdə biabr eləyir, özü görsünüz. Onun üçün də mən yəqin ki, növbəti verişlərimizdə mən yeni aşbaz tapacam. Kərpicin nəsində nəyə ziyanı var ki? Kərpic hər evdə lazım ola bilər də, düzdür? Kərpicdir. Məsələn, hava küləkdir, qoydun salfetkanın üstünə. Balkondan pul atmaq istəyirsən, pula bağladın, kərpicə atdın. Qışda soğuqlamısan, qoydun peçin üstünə, qızdı, qoydun bölüyə. Bu nə ziyanı var? Hə. Alo, bəl. Yox. Bir də... Yox, bildim. Məndə nə günah var? Yox, o bu yeməyi axırda bişirən Firuzdur da. Nə... Firuz! Firuz! Sponsor Rio kokteylləri, sponsorlar Oba Marketlər şəbəkəsi, Milli Dad xəmir məhsulları, Biş Düşü təqdim etdi.